안녕하세요 여러분. 오늘은 비전 pano를 할 거예요. 저는 Nice'입니다. Ben vizyon panosunu yeni ildən bəri eləmək istəyirəm, amma heç xəstə oldum falan və vaxtım olmadı vizyon panosu videosu çəkməyə. Amma vizyon panom hazır olmadan vizyon panosuna qoyacağım şəkillərdən, yəni məqsədlərimdən bir neçəsi artıq həyata keçmiş durumdadır. İndi isə fiziki olaraq vizyon panosunu hazır eləmək istəyirəm. Xəyalımda olan bir şeydi. Həmişə videolara baxırdım YouTube'dan, amma heç özümü hazırlaya bilməmişdim. Telefonda hazırlamışdım, o da biraz olmamışdı sanki. Neyse, bugün birlikte vizyon panosu hazırlayırıq. Eğer siz de vizyon panosu hazırlamamışsınızsa, məncə mənlə bir yerdə hazırlamalısınız. Mən vizyon panosunu beləsinə qalın bir kağızım var. Bunun üzərinə eləyəcəm. Ayrıca da mənim bir günlüyüm var. Bura həm planlarımı, həm gün içində eləyəcəyim şeyləri, həm də gələcəkdə eləməyi düşündüyüm şeyləri yazıram. Vizyon panomda olacaq şeyləri əvvəlcədən bura yazdım təbii ki. Həm vizyon panomda olacaq, həm də ki vizyon panosuna qoya bilmədiyim bəzi şeylər var. Beləsi yazmışam hamısı. Vizyon panosundan əlavə hər ay ən azı 3 video at və ya məsələn bu il 5 sinema və teatro, festival kimi yerlərə get, ən azı 5 yer. Ya da dans etməyi gelişdir falan deyə bura panoya qoya bilməyəcəyim bəzi məqsədlərimi yazmışam. Ayrıca da panoda olan şeyləri beləsinə yazmışam. İndi bunları kəsməklə başlayıram. Bura bəzi bəzək şeyləri də çıxartdırdım. Çünki bəzəmək də istəyirəm. Həm də ki, mənim belə sticker çantam var. Buradakı qıya bilmədiyim, istifadə eləməyə qıya bilmədiyim stickerlərimi də vizyon panomda istifadə edəcəm. Çünki vizyon panosu illərlə sənlə qalırdı. Məsələn, bu il bitdi. Vizyon panosundakı bəzi şeylər elədim, bəzi şeylər eləmədim. Bunları atım demirsən, onlar qalır səndən. Çünki bu bir illik bir plan deyil. Bu həyatının hər hansı bir yerində gerçək olmasını və həmin günə qədər həmin şey üçün çalışacağın bir plan, şəkil şeydir. Məsələn, mən bura qoyduğum bəzi şeylərdə də mesela Kore'ye gitmek, BTS konsertine gitmek ya da İngilis dilində öyrənmək kimi və maşın sürməyi öyrənmək, amma bura maşın qoymuşam məsələn üçün. Onlar mənim bu il olmasa da gələcək illərdə olsun deyə bu il çalışacağım şeylərdir. Yəni bu il bunun altyapısını quracağam ki, gələn il bu gerçək olsun. Çox danışmadan bunu kəsim, gəlim başlayaq. Belə vərəqim var, amma deyəsəm bu balaca olacaq. Çünki bir tur üstünə yığdım və mənə balaca gəldi, bilmirəm. Çalışacağım yerləşdirim. Yoxsa daha böyük kağız götürməliyəm və bunu düşünməmişdim. Bunun üçün hazırlıqsızam. İlk öncə başlayıram öz şəklimi tam bu ortaya yapışdıracağım. Bu şəkli. Yanına da, üstünə daha doğrusu 2026 yazılı. Bunu yapıştırdım. Daha sonra mən bunu qrup ayırmaq istəyirəm. Qəşəng bir ad günü keçirmək istəyirəm. Daha sonra bu yay dənizə getmək istəyirəm. BTS konsertinə getmək istəyirəm və ya konserti üçün bir şeylər eləmək, pul yığmaq gələcəyə tərəf. Daha sonra bu il dadlı yeməklər yemək istəyirəm. Hobi olaraq paltarçıyan maşın alıb tikiş tikməyi öyrənmək istəyirəm. Ondan sonra dostlarımla qəşəng yerləri gəzib qəşəng şəkillər çəkdirmək istəyirəm. Başqa yenə burada ailəm və ya dostlarımla əyləndiyim günlərin daha çox olması və özüm tək səyahətə çıxıb daha belə maraqlı anılar yığmaq istəyirəm. Bunları ayrı yapışdırıram. Burada gözümə qaçmış bir şey var. Bir də bu. Bunu hər mənada qoya bilərəm. Planımda yoxdur, amma olsa
kontrollü alım diye. Bunu da ekleyeceğim. Ama hiç planımda öyle bir şey yoktu. Burada Kore dili kitabı var. Korece öğrenmek istedim profesyonel olarak. Vision planım hazır olmadan bu isteğim, bu planımı hayata geçirdim artık. Burada topik imtihanı nəticəsi var. Bunu da bura koymuştum ki topik şeyləyəndə topik imtahanına girərəm və mən dünən topik imtahanı üçün başvuru elədim. Gidib Kore səfirliyində şəkli qoyaram bura. Yani vision planım hazır olmadan iki isteğim artık hayata geçip. Bakalım ne olacak. Ve devamında burada ders öğrenmək istəyirəm deyə daha disiplinli ders öğrenim falan. Bunu koymuşam bura. Hər görəndə ağlıma gəlsin ki, daha disiplinli ders öyrənməliyəm. İngilis dili öyrənmək istəyirəm bu il. Daha doğrusu başlamaq istəyirəm. Heç olmasa danışıb özümü idarə eləyəcək qədər ingilis dili bilsəm çox yaxşı olar deyə düşünürəm. Təbii ki, bura bir disiplin qoyuram. Öyrənməkdən əlavə disiplin olmaq lazım. Çünki məndə disiplin biraz nastroyeniyama bağlı olur. Ona görə də bəzi şeylərin artıq nastroyeniyama yox da disiplinimə və məsuliyyətimə bağlı olsun istəyirəm. Burada bir yatan kız var. Yuxu rejimim acayip pisdir. Yəni mənim yuxu rejimim qədər pis başqa bir şey yoxdur. Səhər 5-də yatıram, 1-də dururam, 3-də dururam ya da axşam saat 7-də dururam. Və ya məsələn heç yatmıram, səhərsi gündə yatmıram falan deyə mənim yuxu rejimim tamamen pisdir. Amma 2026-ya girəndən bəri bütün planım hazır olmasa belə yuxu rejimim çox yaxşıdır. Həm dərsə başlamışam deyə, həm tez-tez qırağa çıxıram. Həm də bilmədiyim bir səbəbdən tez yatıp tez dururam. Gec də yatsam tez durub həyatıma davam edirəm və həmin günün axşamı tez yatıram. Yəni bunu da vision planıma qoymadan əvvəl məncə olub. Daha sonra bunların hamısını göstəreyim, daha sonra dəftərimi eləyim, axırda danışaram çünki belə çox qarışdı. YouTube plaketi, çok istəyirəm bunu. Bir YouTube plaketim olsa pis olmaz. Burada YouTube şeyi var, tabii işim olduğu için. Bu hayal değil, bir yani ihtiyacdı. Daha sonra böyle bir şey var. YouTube etkinliğine katılmak istedim. YouTube'dan bir işbirliğim olsun istedim, bilmirəm. Olar mı? YouTube sənə səsləndim bu sesimi. Daha sonra beləsinə PR paketləri həm də firmalardan işbirlikləri almaq istəyirəm. Takipçilərim məni sevsin, bəyənsin və takip eləsin istəyirəm. Kişə yorumlar yazsın istəyirəm. Və hamınız mutlu olun ən əsası. Burada kompüter var. Yeni kompüter istəyirəm. DJI mikrofonu. Mikrofonum olmadığı için ses böyük ihtimal indi de pis olub. Yani pis gəlir. Burada da disiplinə ait bir şey var. Edit eləmək. Videolarımı editləyəndə çox məsuliyyətsiz davranıram. Daha yaxşı edit, yani daha devamlı edit eləmək istəyirəm. Tabii ki, hər bir şımpalada olması gereken şey pul. Pul. Tonçu seyo. Daha sonra burada bir dənə maşın sürən əl var. Sürücülük vəsiqəsi almaq istəyirəm bu il. Və ya məsələn bu il sürücülük vəsiqəsi almasam da maşın sürməyi öyrənmək istəyirəm. Aha. Viza almaq istəyirəm Kore'yə, amma bu il də ola bilər, bu il çalışıb gələn il də ola bilər. Yəni bunun üçün çalışmaq istəyirəm. Bunun için yani burada seyahat eden bir kız var. Bunun kimi. Bu il seyahat eləmək istəyirəm və ya gələn il üçün bu il çalışmaq istəyirəm ki, gələn il seyahat edim. Burada bir Jungkook var. Jungkook çox disiplinli, çox başarılı bir insan olduğu için vision panomda tabii ki Jungkook olmalıdır diye düşündüm. BTS'i de koydum buraya.
Yəni o insanların aurasının mənə yaxşı gəldiyini və o insanların həyat enerjisi də çox disiplinli, çox başarılı olduğu üçün vision boardumda 2 saatdır vision board deyəndə çaşıram. Vision boardumda olsa mənə çox uğur və onları gördükcə mən də onlar kimi olmalıyam deyə düşünəcəyimi bildiyim üçün oraya qoydum. Daha sonra burada bəzəklər var. Belə yazılar yazmışam. Məsələn, burada yazılıb ki, yaşadığım heç bir şey bədbəxtsizlik deyil, mənə zərər verə bilməz, hər şey bir yoldur və həyatın bir parçasıdır. Mən isə bunu öhdəsindən gəlib daha güclü davam edəcəm. Pis şeylər həmişə yaşayırıq. Pis şeylər yaşayanda ən əsası o pis hadisənin bizim başımıza niyə gəldiyini və ona atlatdıqdan sonra həyatımıza necə davam edəcəyimizi bilməliyik. Ən əsas şey. Məsələn, burada yazılıb, həyat sakit, xoşbəxt və huzurlu yaşayıram. Ən ehtiyacımız olan. Pis enerjili və pis düşüncəli insanlar məndən uzaqdır. Yəni, pis insanlar həmişə var həyatda. Ən əsası bizim ətrafımızda olub olmamağı və ya bizim onlara necə davrandığımızdır. Ətrafımdakı insanlar hər zaman sağlam və xoşbəxtdir. Ailəm, dostlarım falan. Yəni, ən önəmlilərindən biri də budur. Bir dənə bu var. Sən öz yolunu seçən bir insansan. Başqalarının səs-küyü, fikirləri və qorxuları sənin daxili səsini üstələyə bilməz. Hər gecikmə, hər çətinlik səni saxlamır, hazırlayır. Sən olduğu kimi kifayətsən və davam etdiyin müddətcə yol səni doğru yerə aparacaq. Bunu bura qoyaq. Yəni, siz də məncə elə düşünməlisiniz. Bu da Never Era of Me. İncəsində oxuyamıyorum, neysə. Burada da bu Koreyalılar üçün uğur gətirən bir şey olduğu üçün bunu qoyuram. Hello Kitty. Ondan sonra tanıdı mı? Kısa bir ara verdik. Bunu gözdən qaçırmışam. Bu lazer aparatından istəyirəm. Çünki niyə olmasın? Belə şeylər önəmlidir. I'm just a girl. Belə bir bəzək. Mən korobka şokoladları çox sevirəm. Yəni, korobka şokolad al və mənim könlümü fəth et. Bu qədər. Bu qədər basit. Korobka şokoladlar məncə çox özəl bir şeydir. Və birinə hədiyyə alanda çox özəl hiss edirəm bir şeydir. Burada new job var. Niyə? Çünki mən yeni bir iş istəyirəm. Nə olduğu fərq etmir. Sadəcə bu yolumda mənə bir basamaq, bir dəstək olacaq bir şey. Yeni iş. Sonra bu estetik üçün belə şey var. Studi. Bunu şeyin yanına qoyacağım, dərslərimin yanına qoyacağım. Belə ulduz var. Mən ulduzları çox sevirəm. Mən başqa bir şey daha sevirəm. Yay fəslini çox sevirəm. Ona görə belə bir şey çıxartdırdım. Bir də bunlardır. Bu dalgi çələk yəni. Bu çay içməyi də çox sevirəm burada. Və yaşıllıqlar. Yaşıllıqları da çox sevirəm. Bunları yapışdıracağım. Bu qədər. Yəni belə. İndi bunları yapışdırıb devam edək. Havada qaralır, işığım yavaş-yavaş zəiflədi. Mən başlayanda gündüzə idi, artıq axşam oldu və işığı yandırdı. Bu cür oldu. Baxın. Belə alındı. Və əlimi qoyduğum hər yerdə bir şey var. Yəni belə baxın. Mən çox qarışıq amma deyil həm də. Çünki bu mənim düşüncəmlə olmuş bir şeydir. Mənim üçün qarışıq olmaya bilər.
Amma başqası üçün qarışıq ola bilər. Amma mənim fikirlərim, beynim də bu formada olduğu üçün çox normaldır. Çox gözəl oldu. Çox sevinirəm. Vision boardu eləməyin fərqli yolları var. Bəziləri deyir ki, məsələn, vision boarda başqasının şəkillərini qoymayın. Amma mən bunu bura qoyanda bunu özümə xatırladıb hədəflərimdən vaz keçməmək üçün qoyuram. Bu bir manifest falan olsa da, yəni ay bura nə qoydumsa budur falan deyil. Bura başqa insanların şəkilləri də olsa, mən bunu mənimsəyib bura qoyuram məsələn üçün. Yəni məncə çox da incə düşünmək lazım deyil bu konularda. Nə də olsa mən bura baxanda hədəflərimi xatırlayacağam və öz yolumdan vaz keçməməkli olduğumu xatırlayacağamsa, yəni bura qoyduğum heç bir şeyin də %100 gerçəkçi olması məcburi deyil. Həm də bəzi insanlar deyir ki, məsələn, bu il içərisində olacaq şeyləri bura qoymalısınız, amma yəni bilmək olmaz. Bu il olmayacaq şeyləri də qoymuş ola bilərəm. Bu il olacaq deyə düşünüb qoyduğum şeylər əslində bu il heç olmaya da bilər. Amma bu il olmasa belə həyatımın hər hansı bir hissəsində alınacaq. Çünki bu il mən bunlar üçün çalışacağam. Bu il olmaya bilər, gələn il ola bilər. Nə də olsa mən bunun üçün çalışıram, deyilmi? Yəni bu qədər. Belə alındı. Mən belə düşünürəm. Başqa suallarınız olsa yoruma yazın. Videomu bəyənin. Kanalıma da abunə olun. Sizi çox sevirəm. Bay bay. Əgər siz də vision board hazırladınızsa və ya hazırlayacaqsınızsa, mənə Instagramdan vision boardlarınızın şəkillərini göndərin. Çox merak edirəm. Və ya YouTube'un topluluq qismi açıqdır, açmışam. Oraya edib vision boardlarınızı mənə göndərə bilərsiniz. Hamınızı sevirəm. Təşəkkür, bay bay.